محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين والعاقبة للمتقين، ثم الصلاة والسلام على رسول الله الأمين وعلى آله الطيبين الطاهرين المعصومين، سيما ناموس الدهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف، ولعنة الله على أعدائهم أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. السلام عليكم ورحمة الله. Peyğəmbər və ali Peyğəmbərin kəmal-i cəmalı ilə biri digərimizin hacətlərinin Allah dərgahında qəbuli, Əl-Əxəs İmam-ı Zamanın salamat olması, bizlərdən razı və xoşnud olması və zuhurunun təcilinə salavat hədiyyə elə. Xudavənd-i Mütəal bu günlərdə ki, Allah tövfiq verib, qismət eləyib, Ramazan-ı Mübarəkin içində qərar tutmuşuq. Xudavənd-i Mütəal ibadət itaətlərimizi bu ayda bizdən qəbul eləsin inşallah. Və Xudavənd-i Mütəal Ramazan-ı Mübarəkdən sonra da Ramazan-ı Mübarəkin bizləri feyzindən yararlananlardan qərar versin inşallah. Və Xudavənd-i Mütəal bu ayda ibadət itaətlərimizi, münazatlarımızı, dualarımızı, istək və arzularımızı bizdən qəbul eləsin inşallah. Bu niyyətə salavat edəyilə. Axırıncı bəhs 8 məsələ xidmətimizə ərz olundu ki, bunlar kibrə səbəb olan məsələlər idi. Hansı ki, insan bu 8 şeydə səhv eləsə, ya bu 8 şeydə qəflət eləsə, kibrə düçar olar. Köhnə bəhsimiz qəflət idi. Meyrac hədisində bəhs elədik. İnşallah Allahın lütfü ilə davam olunacaq o hədis. Və bunlar hamısı biri-birinə bağlı məsələlərdir. Düzdür, söhbətlər pərakəndə, amma silsiləvari olur. Amma bir-birlərinə bağlıdırlar bunlar. Niyə? Çünki hamısı sifat-ı rəzilədir. Hamısı mənfi keyfiyyətlər, mənfi sifətlərdir. Bunlar hamısı bir-birinə bağlıdır. Ona görə də ərz elədim ki, bu 8 işdə hər kəs boşluq eləsə, qəflət eləsə, kibrə düçar olar. Onlar təkəbbür. Köhnə vaxtlar olub bir alim həyatından nəql eləyirlər ki, bu cümlələr elə öz dilindən çıxıb, özü iqrar eləyib. Yoxsa özündən başqa heç kəs bilməyib bunu. Sonradan özü qeyd eləyib, düşüb tarixə. Deyirlər, bir alim olub, 40 neçə yaşına qədər dərslə, bəhslə məşğul olub, böyük ustadlardan olub. Nəql eləyirdi, bir gün durdum səhər yuxudan, dedim, gedim dərsə, tələbələrə dərs deməyə. Birdən zehnimdən keçdi ki, inanmıram bu
aləmdə məni əvəz edən bir alim olsun. O qədər özünü üstün tutdu, özü nəql edir. Deyir, hazırlaşdım çıxmağa, gördüm beynim sıfırlandı. Beynim, hafizəm sıfırlandı. Hə, istədim, xatırlayım, gördüm, yox. Deyirlər, bizə ustadımız danışıb bunu, 3 ya 5 il müddətində 30 il oxuduğun təzədən qaytarır. Hərfləri yazmağı hətta dərsinə gedir. Allah beynin silir. O elmi də kibrə görə, təkəbbürlüyə yol verdiyinə görə. Elmi də. Elm gəldikcə gərək təvazö gəlsin. Sən baxma, bu bəzi şam ağacları uzanıb gediblər 20 metr, 30 metr. Şərt uzanıb getmək deyil. Şərt bar verdikcə lövbərin aşağıya sallandı. Lazım deyil, çox yuxarıya gedəsən, heç meyvəndə olmasın. Balaca ol, bar ver, hamısı səndən dərsin. Özdə rahat dərib yesinlər. Kibir bu cürdür. Nəql edirlər, mən qeyd eləmişəm buradan. Deməli, deyirlər Şeyx Abbas Quminin oğlu. Şeyx Abbas Qumi ki, məşhurdur. Məfatihul Cinan kitabı ki, məşhurdur. Şeyx Abbas Qumi onu ilə məşhurdur. Dua kitabıdır. Bizim də məsciddə biz o kitabdan istifadə edirik. Həmən Şeyx Abbas Quminin oğlu nəql edirdir. Sultanul Vaizin, həmən Şəfai Peşavər danışan yoxdur. Həmən deyir, ondan nəql edir. Deyir, Sultanul Vaizin deyir. Deyir, Samirradaydım, həmən o quyuda ki, İmam Zaman Ağa qeybətə çəkilib. Məfatihul Cinan əlimdəydi, dua oxuyurdum. Gördüm bir nəfər arxamda oturub, çox diqqətlə mənə baxır. Mən duanı qutardım, məni səslədi. Dedi, o kitab oxuyursan ha, kimin kitabı diyor. Deyir, qayıtdım, Şeyx Abbas Qumi, alim, mən o qədər tərif elədim Şeyx Abbas Qumini. Deyir, o qayıtdı ki, çox tərif eləmə. Boş adamdır. Deyir, bunu deyəndə mən qalxdım ayağa. Sultanul Vaizin deyir, qalxdım ayağa. Getdim üstünə ki, sən nə danışırsan bu Şeyx Abbas Qumi deyib və sair gördüm, həmən vaxt bir nəfər girdi qoluma. Dedi, bilirsən o kimdir? Dedim, xeyr. Dedi, o elə Şeyx Abbas Qumi özüdür. Lazım deyil ki, elə hər yazdığın kitabı qoltuğuna vurasan, hər düdügün xütbəni qoltuğuna vurasan, sinəvə vurasan, başqasının qabağına hücum çəkəsən. Xeyr, bu kibridir. Bu təkəbbürlükdür və bunu səndən bir gün alacaqlar. Əgər sənə fürsət veriblər, hələ bunu səndən almayıblar, bu fürsətdir, fürsəti qənimət bil. Bunu səndən alacaqlar. Pəs elmdə təvazö lazımdır. Nə elmdə sinəyə vurub təkəbbürlük eləmək? Aydındır məsələ? Bu birinci. İkinci məsələ, ibadətdə təkəbbür. Onun da bir hekayəsi var, onu da qeyd eləmişəm burada ki, məhzərinizə deyim. İran vilayətində Brigent deyirlər, bir kənd adıdır. Bilmirəm, İranın hansısa tərəfindədir. Brigent də deyirlər, Brigent də deyirlər. Belə bir kənd adıdır. Çoxdankı söhbətdir, nə bilim, 100 il bundan qabaqki söhbətdir. Xanlıq, xaqanlıq vaxtının söhbətidir.
Bu məzəli hekayədir. Dodağın da qaçsa evi yox, həm də yuxun qaçar. Amma bir ibrət var içində. Mənə o ibrət lazımdır. Mənə o lazımdır. Güləndə qoy gülsün. Deyirlər, bir gün bir nəfər həmən Brigent vilayətinin xanı namaz qılırmış. Bir nəfər də kəndçi, məsələn, dəyirmançı. Bu dəyirmançı sözü məndən deyək. Yəni, üstü unlu, məndən. Fəhlə baba. Bu da sürətlə qaçır, gəlir, dayanır həmən bu xanın yanında. Məsələn, zöhr namazı qılıram ya nişan namazı olub yəqin, bəkdən qılıb da. Çünki bu bəkdən namazdır, eşidib ol. Şanla qılırmış, bilmirəm, xifdən qılırmış ya sübhə, axır bəkdən qılınan namazdır. Allahu Əkbər, başlayır, Fatihəni oxuyur. Fatihəni oxuyanda keçir Bismillahirrahmanirrahim, İnna ənzəlna, Qədir surəsini oxumağa. Bu tanımır bu fəhlə ki, bu xandır. Xanın da adəti Fatihədən sonra Qədir surəsini oxumaqmış. Bu da Qədir oxuyur, xan da Qədir oxuyur. Deyirlər, ikisi də Qədirə çatanda xan namazı saxladı. Döndü bunun üstünə, başladı bunu qapazlamağa. Dedi, xan da inna ənzəlna, rəiyyət də inna ənzəlna, sən ged əcdadığın qulhuvallahını oxa. Bildin? Məsələ belədir. Yəni, bu inna ənzəlna Allahın Qur'anıdır. Bunu hamısı oxuya bilər. Deyir, xan da inna ənzəlna, rəiyyət də inna ənzəlna. Bu ibadətdə təkəbbürdür. Belə deyil. Eşitmişsiniz də, biri namaz qılırmış. 2 nəfər də qıraqdan ondan danışırmışlar ki, əcəb namaz qılır. Elə qunutda başını döndərir, deyir, hələ mən oruc da tutmuşam. Hələ sən mənim gecə namazımı görməmsən. Gecə namazda bir halda oluram mən. Belədir. İnsan belədir. İnsan məğrur olar. İnsan məğrurdur ibadəti ilə. Allah saxlasın. O ibadətdən ki, insan onunla məğrur olur. Əslində, insan vacib namazını elan eləyər. Müstəhəbbi namazın reklam eləməz. Müstəhəbbi namaz reklama getməz. O ancaq xəlvəti namazdır. Çalışın, müstəhəbbi namazlarınızı xəlvətdə eləyəsiniz. Gizlində eləyəsiniz. Gizlində ağlayın, amma aşkarda bildirməyin ağlamağınızı. Qoy, heç kəs bilməsin. Çünki Xudavənd-i Mütəal buyurur, o gizlin ağlamaq, sızlamaqlardır. Mən qiyamət günündə tərəzivüzün sağ gözünə qoyacağam. O gizlin, xəlvəti sızlamaqlar. Daha indi sübh azanı məsələn 3:27-dədir. Da 3:27-yə qədər azanın Allahu Əkbərinə qədər yemə. 15 dəqiqə tez qutaracaqsan, nə olacaq? 15 dəqiqə tez qutar. Dişlərini qəşəng yuyub, sübh azanına qədər bir anlığı qoy səcdəyə. 2 rükət namaz qılmaq halın yoxdur, eybi yox. Anlığı qoy səcdəyə. Anlığı qoy səcdəyə, Allahı xatırla. Dinə ilahi, mən səni qəbul edirəm, mənim sənə əqidəm var, sən təksən, sən fəqət sənsən, səndən başqa sənə tay bir Allah yoxdur və s. Görəcəksən ki, 2 damcı yaş, bir damcı buradan, bir damcı buradan gəldi. O ki, gəldi, qəlbin qapısı açıldı. Bu qəlbin qapısı dəmir kilidlə açılmır, su ilə açılır. Bu qəlbin qapısı su ilə, o da gözdən çıxar. Qəlb onu ilə açılır. Əla bizikrillah tətməinnul qulub. Qəlblər Allahı xatırlamaqla aram olur. Xatırladın Allahı, aram olacaqsan. Aram oldun, qəlbinin qapısı açılacaq. Çünki aram oldun, gözündən yaş gələcək, qapı açılır. Hacı Cavid, əzizimiz, Duxan surəsini oxudu. Duxan surəsinin evdə baxarsınız. 16, 17, 18-ci ayələrinə.
Bir dəfə bəndə, bilirsiniz də, Duxan surəsi Qədir gecəsinin əmalının içindədir. Yəni, 3 Qədir gecəsindən, ümumiyyətlə Qədir gecəsindəki əməllər ki var eləməlisən, o əməllərdən biri də neçə surənin oxunmasıdır, biri də Duxan surəsidir. Ki, Qədir gecəsi oxunur. Bir dəfə bəndə fikirləşdim ki, görürsən, niyə Duxan surəsi? Başladım əvvəldən mütaliə etməyə, axırı, niyə Duxan? Gəldim bir dənə ayənin üstündə dayandım. Əlbəttə 2 ayənin üstündə. Oradan ki, şeyx də həmən ayələri oxudu. Orada buyurur Xudavənd Mütəal ki, وَقَدْ جَاءَهُمْ رَسُولٌ كَرِيمٌ. Bu 16-nın axırıdır. وَقَدْ جَاءَهُمْ رَسُولٌ كَرِيمٌ. Kərim olan Rəsul gəldi olan üstünə. Firavundan söhbət gedir. Yəni, Firavunun üstünə Rəsul-i Kərim gəldi. Nə dedi? Ən əddu iləyyə ibadəllahi. Bilirsən, Firavun niyə gəlmişəm? Ən əddu iləyyə ibadəllah. Allahın bəndələrini gəlmişəm, qaytarasan mənə. İnni rəsulun əmin. Əmanətdar rəsul mənəm. Sən istikbarsan, quldarlıq rejimində insanları yaşadırsan. Bəs istikbar odur, insanın bədənini, ruhunu, şəxsiyyətin, vicdanın, mənliyin istimlak eləyə, öz mülkünə çevirə. Qulun hər şey mənimdir, vicdanı da mənimdir. Mənliyi, şəxsiyyəti də mənimdir. Buna deyirlər, istikbar, istimlak eləyib, mülkünə çevirib onu. Olub isti'la ayəsini deyəcəm. Bunu çatdırsan. Hələ indi biz başa düşürük istikbar nədir? 4-cü dərsdir, hələ indi bilirik. 4 dərsdir mən istikbardan danışıram hələ. Heç mən başa düşmüşəm istikbar nədir? Kibr, Xudavənd Mütəal buyurur, Ağa Rasulullahın dili ilə bir insanın qəlbində zərrə qədər kibr olan, misqalə zərrə, misqalə zərrə. Buyurur, bir insanın qəlbində zərrə qədər kibr olan, buyurur, cənnətin iyi 1000 illik yoldan gəlir, iyi burnuna çatmaz. Cənnətin iyi 1000 illik yoldan iyilənir, bilinir. Buyurur, zərrə qədər qəlbində kibr olanın burnuna o iyi çatmaz. Kibr maniədir, səadət yollarını bağlayar insan özünə. Səadət yollarını. Səadət yolu nədir? Səadət yolu izzət, şərafətdir. O yolu kibir bağlayar. Bilirsən niyə Allah qəbul eləmir? Zərrə qədər qəlbində kibir olandan bir əməli niyə qəbul eləmir? Bilirsən? Çünki təkəbbürlük bu aləmdə ilkin günahdır, birinci günahdır. Günah yox idi ki. Mələklər xəlq oldu, günah yoxdur. Heyvanat xəlq oldu, günah yoxdur. Cəmadat, nəbatat xəlq oldu, günah yoxdur. İnsan xəlq oldu, günah başladı. İnsan xəlq oldu, günah başladı. Kim etdi birinci günahı? İblis. Əba və stəkbər və kənə minəl kafirin. Çəkildi dala, əba və stəkbər və istikbar elədi. Və kənə minəl kafirin. Çünki kafirlərdən idi. Pəs küfr, üzr istəyirəm, pəs kibr düz imanın qabağındadır. Yəni küfrüdür. Bunu demişəm sizə. Bəhsin eləmişik. Kibr bu cür bir bəladır, insanın əməllərini bir saatda aparar.
Əmir əl-Möminin Nəhcül Bəlağədə. Görün, deyə biləcəyəm onu sana. Üçüncü iftixar həsəb və nəsəbə. Öz həsəbi və nəsəbi ilə iftixar eləmək. Buyurur, səbəb olar insan bu yolla təkəbbürlük eləyər. Bunun da keçirəm, tələsik də olsa, hələ yorulmamısınız? Xeyri bitəhər deyirsiniz. Salavatdan biləcəyim. Allahümmə salli alə Muhammed və ali Muhammed. Yaxşı, sənin bu gür salavatın minnətdir mənə ki, mən deyəm onu. Eyb yox. 193-cü xütbə, Nəhcül Bəlağə. Çox gözəl, lətif nöqtələr var. Tez deyəcəyəm, darıxma. Tez deyəcəyəm, amma biraz da sən himmət elə, fikrini cəm elə ki, bəhsi qutarım. Quranda belədir ayə. İnni xaliqun bəşərən min tin. Mən bəşəri yaratdım, iyilənmiş palçıqdan. Fəizə savvaytuhu. Elə ki, surət verdim ona. Və nəfəxtu fihi min ruhi. Sonra özümə nisbət verdigim ruhdan verdim ona. Fəqa'u ləhu sacidin. Belə oldu ki, gərək səcdə olunsun ona. Fəssəcədəl mələikətu. Mələklər hamısı səcdə elədi. Kulluhum əcməun. Hamısı bir dənə də qalmadı. İlla iblis. İblis etmədi. İblis səcdə etmədi. Bu Quran ayəsidir. Əmir əl-Möminin 193-cü xütbədə buna açıqlama verir. Niyə? Niyə bu cür oldu? Niyə iblis çıxdı o oyundan? Niyə səcdə etmədi? Səcdə etmədiyi heç peşman oldu ya olmadı. Əgər peşman oldu, niyə tövbə etmədi? Tövbə eləyib yoxsa yox? Eləyibsə qəbuldur yoxsa yox? Etməyibsə ki, heç. Ümumiyyətlə, tövbə eləyə bilib iblis yoxsa yox? Bunlar hamısı bəhsidir. Ümumi bəhslərdir. Mən xülasa girəcəyim bəhsə. Siz tələbəsiz, tələbəyə də detalları ilə deməzlər ki, tələbəyə bir məqdar deyərlər, tələbə gedər özü axtarışar, tapar və mövzu verirəm sizə. Qərardır, mən burada hamısını açıqlayam. Əmir əl-Möminin başlayır. İ'taraztu əl-həmiyyə. Həmiyyə nədir? Həmiyyə, gəlin müvəqqəti belə bir ad qoyaq, fitrət. Daxili his, ev yox, hələlik də adımı cür qoy. Daxili his, deyir, daxili hissiyatı iblisin. Daxili hissiyatı mane oldu səcdəyə. Etiraz elədi Allaha. İblis etiraz elədi. Dikkat edirsən, kimə? Allaha. İblis Allahı tanımır. Allah soruşanda ondan ki, iblis, nə mani oldu sənə səcdə etmədin? Deyir, sən onu xəlq etmirsən torpaqdan, məni otdan. Bilir ki, bu xaliqdir. Bilir, iblis çox savadlıdır. Amma bu cümləni sizə deyirəm, gəlin yadımızda saxlayaq. Əmir əl-Möminin buyurdu ki, iblis, deyəcəm indi oradan, rivayətdir. 6000 il ibadəti bir saatlıq kibirdən dəyişdi. Sənin mənim ibadətdə 5-10 il stajımız var. İblisin 6000 il ibadətdə stajı var idi. İbadət etmişdi 6000 il. Təsəvvür edirsən? Sən mən hələ 20-30 il namaz qılırıq, yaxılmırıq da. Nə qədər stajımız var? Neçə ildə namaz qılırıq ki? Hələ bu inanda bir sinəvə var. Səxavət, sən bilsən məsələn. Sən əlvi açdın. Allah dala qaytarmaq sənin dualar və filan. Xeyr olsun. Bir misal zikrəyim, misalla biz hər şeyi başa düşürük. Təzəvvür edin, bir nəfər xəstədir. Mən də xəstə üçün dua eləyirəm. Siz də amin deyirsiniz.
Dedik amin, çıxdıq bayra. Bayra çıxandan bir saat sonra xəbər gəldi ki, xəstə şifa tapdı. Hə? Mənə bir dənə his gəldi. Mən dua eləmişdim. Buna deyirlər kibir. Bu xəstəlikdir. Bu təkəbbürlükdir. Mənim duam bunu elədi. Mən bu xəstəlikdir. Çıxa bilmədin, enəcəksən və enəcəksən. Da bu enəcəksəni ki, 2 dəfə dedim ha, bu mənbərdən deyiləsi sözdür. Yəni 2 dəfə enəcəksən. O ki 2 dəfə endin, elə yerə düşəcəksən ki, xilqətinin əvvəlidir. Ondan oyuna keçə bilməyəcəksən. Amma onun üçün xəlq olmamısan. Məqsud sənin xəlq olmağında Allahın tanınmağıdır, nə sənin məşhur olmağın. İnsanın məşhur olmağı deyil bu aləmdə, Allah gərək məşhur ola. Təsəvvür elə, biz, görsən bir əməl eləyirəm, mən məsələn, görürəm ki, kimisi xoşuna gəldi. Xoşuna gəldi. İstəyirəm elə o danışsın. O danışır, mən də başlayıram içimdən hissiyat keçirməyə. Mən həmən əmsəl edməliyəm. Haza min fəzli Rəbbi. Bu Allahdandır. Bu Allahdandır. Bu Allahdan. Hər nə deyirlər də Allah. Hər nə ucalıq var Allahındır. Mənim üçün deyirsən, mənimdir, Allahımdır. Biz elə bilirik ki, birdən desəm Allahımdır, puç olacaqam. Deməsəm Allahımdır, puçam. Xəbərim yoxdur. Elə ki, dedim Allahımdır, oldum hür, azad. Oldum uca. Hər nə yaxşı şey var, bağladım Allaha, ucalacaqam. Hər nə yaxşı şey var, adıma yazdım, puç olacaqam. Biz bunu bilməliyik. Biz bir dənə bunu bilmirik elə. Biz bir dənə bunu bilmirik. Bizim bu aləmdə başa düşəcəyimiz şey bir dənə bu deyirlər. Ki, gərək bunu başa düşək. Əgər birdən biz bunu həzm eləsək, başa düşsək, kibir yoxdur ki. Bu aləmdə kibir yoxdur. Allah rəhmət eləsin bizim alimlərimizi, onlar ki, Quran və Əhl-i Beytə xidmət edib, dünyadan gediblər, Allah salamat eləsin yerdə qalanlarımızı. Başda müəzzəm. Deməli, Məliki Təbrizi Liqaullah kitabında buyurur ki, Liqaullah kitabında, görmüşəm kitabı, kitabda buyurur ki, bu aləmdə hər nə var, nisbəti Allahadır. Allahdandır. Azam min fəzli Rəbbi, yəni bu. Yəni bu Rəbbimin fəzlidir. Yəni, yaxşıdır bu, yaxşıdırsa Allahındır. Pisdir, Allahın dövməndir. Gərək belə ola. İtirazat-hu əl-hamiyyə. İçin mani oldu, etiraz elədi Allaha. Fəftəxərə ələ Adəm. İftixar etdi Adəmin üstünə. Yəni, Adəmdən özü yuxarı çıxdı. Bi xəlqihi, xilqətini. Və təassəbə ələ li əslihi. Əslin çəkdi qabağa. Yəni, həsəb və nəsəbini çəkdi qabağa. İftixar elədi həsəb və nəsəbi ilə. Deməli, hər kəs bu aləmdə həsəbi, nəsəbi ilə iftixar edir, iblisdir. Çünki bu işi iblis edir. Sən bilirsən, mənim babamın babası bilirsən kim olur? Hələ sən nənəmi bilmirsən kim olur. Sən hələ nənəmin babasını görəydin. Biraz da dərinə getsən, Əl-hakumu təkasur. Hətta zurtumul məqabir. Biraz dərinə getsin budur. Gördü ki, məhəllədə üstünlük yoxdur. Deyir, gəl gedək qəbristanlığa. Aparlar qəbristanlığa. Gəl indi sən say ölülərimi. Mən də sayım ölülərimi.
Sayırlar ölülərini, hə, onunki 49, bununki 50. Gördün, mənim 50 dənə ölüm var. Quran ayəsidir ya. Əlhəkum ət-təkasur həttə zurtumul məqabir. Elə ki, gəldilər qəbirstanlığa, qəbirləri ziyarət elədilər, dedilər, bəh-bəh, mənim ölülərim çoxdur zənkindən. Dirilərlə qutarıblar, indi ölüləri sayırlar. Bu tək Peyğəmbərin vaxtında olmayıb ki, Quran nazil olur. Bu gün də belədir. Bu cümləni demişəm sizə Meyrac hədisinin şərhində, yenə deyirəm. İnsan bilirsən nə məxluqdur? İnsan belə bir məxluqdur ki, ərz eləmişdim, dua eləyir, atası ölsün. Nə olub? Deyir, dostumun atası ölüb. Dost deyəndə ki, onlar dost deyirlər belə də. Yəni bir imkanı var idi, atası ölüb, atasının baş daşını 50 minlik qaradaşdan qoyub. Deyir, qoy atam ölsün, bir də atam öləydi, 55 minlik qoyardım. Görərdi ki, ata baş daşı necə olur? Əcəb. Əlhəkum ət-təkasur həttə zurtumul məqabir, elə budur. Atam ölsün, razısan? Atamın baş daşı məndən 100 minlik olacaq, 200 minlik olacaq. İftixardır bəyən bu daş. Bəli. Elə ki, insan düçar oldu istikbara, kibrə, atasının da ölümünü istəyər, anasının da ölümünü istəyər. Cəmaat atasının quru nəfəsini axtarır. Xob, fəaduvullah, iblis düşmən oldu Allaha. İmamın mütəəssibin, təəssübkeşlərin rəhbəri oldu. Və sələfil müstəkbirin, istikbarların sələfi oldu. Yəni başçısı. Əl-ləzi vədəə əsasəl əsəbiyyə və nazəallah ridəəl cibriyyə və dərə libasəl təazzuz və xaləqə qənaət təzəllül. Təvazökarlıq libasın soyundu, təkəbbürlük libasın giyindi. İndi mən bu cür deyirəm. Əla tərəvnə keyfə sağqarahullah bi təkəbbüri. Görmədin Allah təkəbbürü necə sındırdı belin, yəni iblisin. Yəni səni də sındıracaq, bilmirsən? Niyə görə Əmirəl-Möminin bu hekayəni bizə nəql eləyir? Buyurur, ibrət alın. Dalıcan buyurur, fə'təbiru bima kana min fi'lillah bi iblis. Allah iblislə nə cür davrandı, ibrət alın. İza əhbətə əmələhəd tavil. Uzun uzadı, yəni 6000 illik ibadəti. Və cəhdəhul cəhid aradan getdi. Və kənə qəd əbədəllah 6000 sənə. 6000 il ibadət etmişdi. Ən kibrin saatin vahidə. Bax, ən kibrin saatin vahidə. Bir saatlıq təkəbbürlük nəticəsində 6000 illik ibadət bərbad oldu, getdi. Əhbətə, hubut elədi. Hubut bilsən nədir? Hubut suyu atarsan göyə, göydən nə cür enər aşağı, onu hubut deyərlər. Bu cür kiçikdir Allah iblisi. Fələ əmrullah. And olsun canıma. Qutardım. Fələ əmrullah. Əmirəl-Möminin buyurur, and olsun canıma. Ləqəd fəxərə ələ əslikum və vəqəə fi həsəbikum və dəfəə fi nəsəbikum. Bu ona görə belə oldu ki, həsəbi ilə, nəsəbi ilə iftixar elədi. Təkəbbürlük elədi. İblis ona görə belə oldu. Əmirəl-Möminin buyurur ki, ibrət alın. Hər kəs həsəbi ilə, nəsəbi ilə iftixar eləyir, iblisdir. İblis kimi enəcək. Bu 3 dənə, qalan 5 dənə də inşallah, daha indi məcburam gələn dərsdə deyim, izah edeyim onu. Esselamu aleykum və rəhmətullahi və barakatuh. 3 dənə dua edin inşallah, çox vaxt uzalmayayım. İlahi, sənə an veririk İmam-ı Zamanın əziz canına, İmam-ı Zamanın zuhurunda təcil elə. Amin. İlahi var pərverdigara, burada əyləşənlərin qəlblərinin dərinliyində xüsusi duaları var. İlahi, səni and veririk bu gecənin hörmətinə. Səni and veririk bu ayda o məxsus gecənin hörmətinə. İlahi, səni and veririk bu ayda məxsus gecədə olan o məxsus anın hörmətinə. İlahi, səni and veririk Qur'an-ı Kərimin enmə anına, həmən anlara, həmin dəqiqələrə ilahi sənə and veririk. Bu məclisdə, bu məsciddə əyləşənlərin
qəlblərinin dərinliyindəki xüsusi dualar var. Onlardan qəbul elə, bərabərdə və xeyr elə. İlahi var pərverdiyara sənə and veririk izzəti əzəmət və bu günləri müminlərdən birini ailəsinə qovuşturmusan. Sənə and veririk izzəti əzəmət və ilin axirinə qədər qalan müminləri ki, nahaqqdan zindandadılar, öz ailələrinə qovuşdur. İlahi sənə and veririk izzəti əzəmət və bunun üstündən keçmək olmaz. İlahi şərr atanlarla şərr atılanların yerlərini əvəz elə. İlahi bu dualara nisbət aminləri bizdən qəbul elə. Bir də İmam-ı Zamanın zuhurunda təcil elə. Ağanın zuhurundan sonra bizləri o ağanın qarşısında yox, ağanın yanında, civarında üzü ağ olanlardan qərar ver. Dualarımızın, ibadət itaətlərimizin qəbulü üçün Peyğəmbər və Əhl-i Beytinə 3 dəfə layiqli, ucalı, Muhammedi salavat. Allahümmə salli alə Muhammed və ali Muhammed. Allahümmə salli alə Muhammed və ali Muhammed.